Size sualım budur ki, bahadır ki xidmətlər? Aslında her qiymətə xidmət var. Bu biraz da insanın vicdanına kalmış bir şeydir. Ama şəxsim adına deyim ki, mən düşünürəm ki, bizim həqiqətən bu işi lazımınca yerinə yetirən psixoloq yoldaşlar, mən düşünürəm ki, öz adıma deyim, bu şeyin həqiqətən mütləq tələbat olduğunu anlayıb, qiymətləri çox əl çatan edirlər. Hansılar ki, düşünür ki, psixoloq, o deyirlər, şehirdə də kebab üstdən soyuq su pis olmaz deyən kimi. Bu tip mahiyyətdə baxır, onun qiymətləri əlbəttə ortalama əmək haqqının üstəndə bir rəqəm. Eləsi var ki, seansı 100 manatdır, 70 manatdır. Baxın, deyir, Salih xanım qulağına deyir. Siz nə danışırsınız? 500 manat, 600 manat. Bəli, bəli. Bu nə qədər pul lazımdır? Ölkədə bu dəqiqə 70 və 100 manata seans keçən mən çox az mütəxəssis tanışım. Salih Vəliyeva deyəsən, 10 il bundan əvvəldədir. Bilirsiniz, burada bir vacib məsələ doğdur ki, İstər həkim psixoterapevt, istərsə də praktikada fəaliyyət göstərən klinik psixoloqun bir vacib tələbdə nədir? Onun şəxsi supervizyasının olmağı. Mən həftədə bir dəfə ən azı Elizabeth Lucas, mənim supervizorum, ustadım, onlayn Viyanadan ondan öz supervizyamı götürürəm. Bu vacib tələbdir. Çünki mən beynəlxalq lisensiyayla işləyirəm. Əgər mən bunu mütəmadi götürməsəm, o lisensiya ləğv ola bilər. Gəlin, baxaq görək, bizdə praktikada məşğul olan insanlar bunu eləyirlərmi, özlərini praktik mütəxəssis kimi adlandıranlar? Bu azmış kimi, bilirsiniz nə baş verir? İndi də təlimlər verirlər, inanırsınız? Mən şokdayam. Yazır ki... Psixoloq olmayanlar təlim verir. Bəli, və... Təlimdən sonra deyir ki, sizi Amerika Psixologiya Assosiasiyasına üzv eləyəcəyik. Sizi Avropa Psixoterapiya Assosiasiyasına üzv eləyəcəyik. Adamın Amerikanın torpağına ayağı belə dəyməyib. Valla, heç pasportunda bir vizası belə yoxdur. Yenə deyirəm, mən baxmayaraq ki, Amerikada təcrübə keçmişəm, Viyanada təhsil almışam, amma mən heç vaxt hələ təlimlərimdə deməmişəm ki, sizə o assosiasiyaya üzv eləyəcəyik. Yəni, insanlar necə buna aldana bilərlər? O hansı yolu keçmək lazımdır ki, o assosiasiyaya üzv olasın? Təhsil keçməlidir, insan orada işləməlidir, çalış-sübut eləməlidir onu ki. Amma insanlar belə tələyə düşürlər təəssüf ki. Və mən o düşənlərə, o tələyə düşənlərə təəssüf hissi yaşayıram. Burada yəqin ki, İnsanlar əsas biraz, məsələ... biraz daha asan qazanç dalacaq açmaq istəyir. Həm də burada əsas məsələ bizim xalqın yaxşı mənada deyim ki, sadəlövh olmağından qaynaqlanır. Girir içəri, 18 dənə sertifikat görür və deyir ki, hə, bu mütəxəssis. Heç baxmır, sertifikat oxumur. Baxmır ki, bəlkə elə prosto o gəzməyə, sadəcə gəzməyə Dubaya gedib, məsələn. Axşam özü çap eləyib evində. Yəni? O sertifikatın, üzr istəyirəm, ayaq yolu kağızından heç bir fərqi yoxdur əslində, biləsiniz. Ay, necə dəhşətli sahədir. Gəlin, bizim bilirsiniz, mən bunu gözləyir. Sərt danışığımın arxasında aldığım təhsilin cəsarəti durur. Və biz boğaza yığılmışıq artıq bu dələ duzarın əlindən. Həm də sahənin bərbat vəziyyətdə olmağı.